Salam, əziz izləyicilər. Bu videoda sizlərə short answers, qısa cavablar haqqında bir neçə qeydlər demək istərdim. Nitqi asanlaşdırmaq, aydın və qısa danışmaq məqsədi ilə ingilis dilində qısa cavablar geniş şəkildə işlədilir. Son işlədilmiş cümlədəki fikrə münasibət bildirikdə həmin cümlə tamamilə olduğu kimi işlədilə bilər. Bu halda həmçinin dadə sözü işlədilməlidir. Məsələn, deyirəm ki, mənim atam həkimdir. O biri cümlədə mənim atam da həkimdir. Yəni, mənim atam da həmçinin həkimdir. My father is a doctor. My father is a doctor too. My father is also a doctor. Bu tip cümlələr uzun və geniş olduğundan artıq vaxt və enerji sərfinə səbəb olur. Bu səbəbdən də qısa cümlələrə geniş yer verilir. Yəni, mənim anam müəllimdir deyəndə, my mother is a teacher deyəndə, mənimki də cavabını vermək üçün biz qısa cavablardan istifadə etməliyik. Məsələn, so is mine. So is my mother. My mother is a teacher too. My mother is also a teacher. Yəni, burada artıq görür ki, so is mine təsdiqə biz qısa cavab verəndə so və köməkçi feilimiz to be-nin forması olduğuna görə isə to be-nin forması və mübtədamız yazılır. Biz dünən evdə deyildik. We weren't at home yesterday. İnkardadır. İnkara biz qısa cavab verəndə neither və nor-dan istifadə edirik. Yəni, biz də. Yəni, biz də evdə deyildik. Qısa cavab verəndə biz də. Neither were we, nor were we. We weren't at home yesterday either. Uzun cavab isə bu cür şəkildə olur. Yəni, biz də həmçinin dünən evdə deyildik. Qısa cavabla təsdiq cümləyə münasibət bildirdikdə so, inkar cümləyə münasibət bildirdikdə isə neither və ya nor sözlərindən biri ilə başlayan cümlə növü işlədilir. İngilis dilində bir qramatik əsası olan cümlədə, yəni bir qramatik, bir mübtədası, bir xəbəri olan cümlələrdə artıq biz iki inkarlıq vermək olmaz, yəni iki inkarlıq işlədilməz. Ayrıca sual cümləsində tərəflərdən biri təsdiqdə, digər isə inkarda olursa, qısa cavabda isə demək, təsdiqə təsdiq, inkarı isə inkarla cavab verməliyik. I am a teacher, so am I. I am not a doctor, nor am I, neither am I şəklində verməliyik. Qısa cavabların söz sırası isə aşağıdakı kimidir. So, neither, nor, üstəgə, köməkçi, fiil, üstəgə, mübtədə. Yəni, cümləmiz inversiyada olmalıdır. Birinci köməkçi fiil, bir fiil keçir əvvələ, mübtədadan əvvələ keçir. Yəni, so, neither, nor, üstəgə, köməkçi fiil, üstəgə, mübtədə. Yəni, bu hissəni də yadınızdan çıxartmayın ki, inversiyada olur. Çox zaman bunu qarışdırırlar ki, mübtədə sonra xəbər gələr. Yox, bu sadəcə qısa cavablar inversiya şəkilində istifadə olunur. Sonra, qısa cavabla əlaqədar test etdikdə cümlənin zamanına, söz sırasına xüsusilə fikir verilməlidir. Məsələn, he put no paper into the drawer. Burada o yeşiyə kağız qoymadı. Əgər biz burada görsək ki, put bizim xəbərimizdir. AB variantlarına baxırıq. Neither does the clerk. Neither did the clerk. İndiki zamandadır. Biri does şəklində verib, biri did şəklində verib. Niyə did olan versiya düzgündür? Çünki put qaydasız feildir. İndiki qeyri-müəyyən zaman formasını üçüncü şəxsin təkində s xəbər şəkilsi qəbul etməlidir. Məsələn, he puts olardı orada. Cümlənin mübtədası üçüncü şəxsin təkindədir, xəbərində isə bu şəkilçi olmadığına görə put, put, put. Yəni, keçmiş zamanı da put şəklində olduğuna görə artıq biz bunu buradan bilirik ki, keçmiş zamandadır. Ona görə bizim cavabımız burada B variantı olacaq. My father can't speak English. Atam ingiliscə danışa bilmir. Neither my father can. Neither can my father. Baxın, cümlə sırası səhvdir. Çünki inversiya şəklində olmalıdır. Birinci köməkçi fiil, sonra isə bizim mübtədamız. Ona görə burada da B variantı düzgündür. Qısa cavab verikdə mübtəda xəbərlə mütləq uzlaşmalıdır. Nowadays, I don't read any newspapers. Mən bu günlərdə qəzet oxumuram. Nor does my brother... Neither does my brother şəklində vermək olar. Üçüncü şəxsin təkindədir, çünki brother sözü. Burada I don't verdiyimizə görə biz don't artıq do yazmırıq burada. Mənim qardaşım da oxumur həmçinin. İstər tabisiz, istərsə də tabili mürəkkəb cümlədə diqqətli olmaq lazımdır. Qısa cavab verdikdə məntiqi vurğunun hansı hissəyə düşdüyünə fikir verilməli. Bir tərəfdən təsdiq və ya inkarlığı, digər tərəfdən isə köməkçi feili götürmək olmaz. Deməli, the boy who was invited went to the party. Dəvət olunan oğlan şənliyə getdi. Mən də. So was I, so did I.
Burada baxırıq görək, mən də dəvət edildim, so was I, mən də getdim, so did I. The boy who was invited went. Baxın, iki dənə bir fiil olduğuna görə biz artıq burada məntiqi vurğudan tutmaq lazımdır. İzahı isə doğru cavab B variantıdır. Çünki məntiqi vurğu dəvət edilmədən deyil, şənliyə getməkdən ibarətdir ki, dəvət olunan oğlan şənliyə getdi. Burada dəvət olunan oğlandan söhbət gedir. Who was invited? Kim ki dəvət olunmuşdu partiyə, o getdi. Deməli, burada doğru cavab olur B variantı, çünki zamanımız keçmiş sadə zamanda da went. Artıq biz bunu köməkçi fiilini necə yazırıq? Did şəklində götürmək olar. Sonra ikinci cümləyə baxırıq ki, I was so tired that I didn't go to the party. Mən elə yorğun idim ki, şənliyə getmədim. Burada demək ki, mən də. Yəni, mən də getmədim. So, nor was I, so did I, neither did I. Yəni, burada mən də yorğun idim, mən də getdim, mən də getmədim. Bu cümlələrə fikir versək, C variantı düzgün cavab olur. Çünki həm köməkçi fiil, həm də inkarlıq eyni tərəfdən götürülmüşdür. A bəndində baxsaq, təsdiqdə olan tərəfə inkar münasibəti bildirilib. B bəndində isə birinci tərəfin təsdiqliyi ilə ikinci tərəfin köməkçi fiili işlədilib. Amma C variantında isə artıq burada didn't olduğuna görə, neither-nə verdiyimizə görə did I şəklindədir ki, elə mən də, yəni partiyə getmədim. Sonra qısa cavab verdikdə sifət əvəzlik heç vaxt mübtədə rolunda çıxış edə bilməz. Ancaq isim əvəzlik işlədilə bilər. Deməli, sifət əvəzlik heç vaxt mübtədə rolunda çıxış etmir. My book is interesting. So is mine şəklində verməyi, so is my şəklində yox. Yəni, mənim kitabım maraqlıdır, mənimki də demək üçün, yəni mənim kitabımda artıq orada my şəklində yox. Mine, yəni ancaq isim əvəzlik işlədilə bilir. Qısa cavabla bağlı testlərdə istər təsdiq, istərsə də inkar cavab verdikdə, bütöv təsdiq və ya bütöv inkar cümlədə işlədilə bilər. Bu halda cümlənin quruluşuna, əvəzliklərin, zərflərin işlədilməsinə fikir verilməlidir. My daughter doesn't play the piano well. Qızım yaxşı piano çala bilmir, çalmır. My daughter doesn't play the piano well. Either istifadə olunur, çünki artıq burada to təsdiqin sonunda istifadə olunur. Qısa cavabla əlaqədar test etdikdə aşağıdakı ardıcılığı xüsusilə fikir verilməlidir. Cümlənin növünə, təsdiq və inkar olmasına mütləq baxın, cümlənin zamanına baxın, söz sırasına fikir verin, mübtədə xəbər uzlaşmasına fikir verin, düzgün cümlə quruluşuna, inkarda verilmiş cümlənin düzgünlüyünə, bütöv cümlə ilə münasibət bildirdikdə həmçinin sözünün to also either-nin işlədilməsinə fikir vermək lazımdır. Demək, to also təsdiq cümlələrdə, either isə inkar cümlələrdə istifadə olunur. Bir də ki, əgər bizim cümləmiz bəzən testlərdə but-la da verilir, əgər bizim cümləmiz yuxarıdakı verilmiş cümlə inkardadırsa, but verirsə, demək, but o tərəfi təsdiqləşdirir. Lakin təzadlıq yaradır, ziddiyyət yaradır və biz but olan tərəfdə artıq təsdiq formada verməliyik. Əgər bizim yuxarıdakı testdə tutaq ki, bir cümləmiz verilib, boşluq buraxılıb, but veribsə, təsdiqdədirsə, butdan sonrakini də biz inkarda yazmalıyıq. Yəni, butdan əvvəlkini inkarda, butdan sonrakini təsdiqdə, təsdiqdədirsə, butdan sonrakini inkarda verməliyik. Aha, bu hissələrə xüsusi diqqət yetirsəniz, qısa cavabları da etdiyiniz testlərdə heç bir yanlışınız olmaz. İzlədiyiniz üçün təşəkkür edirəm.